quraşdırdığı, düzüb quraşdırdığı həmin o yazıları, sənədləri orasını, burasını bəlkə biraz dəyişərlər. Olduğu kimi, istintaq materialları olduğu kimi hökumət köçürülür. Bəli. Məhkəmədə, çünki məhkəməmizin özünün yazdığı qərarlar yoxdur. Özünə aid olan heç bir şey yoxdur. O zaman 12 ay müddətində, 11 ay müddətində məhkəməni nə üçün aparırdınız ki? Əgər bunu siz oxuyub, həmin oradan skrin eləyib, nə bilim, copyright eləyib, onu həmin o yerə qoyacaqdırsa, o zaman o 11 ay məhkəmə nə üçün keçirildi? Ümumiyyətlə, Azərbaycanda məhkəmə bəli, sistemi copy-paste-dən başqa bir... Çox bərbat vəziyyətdədir. Məhkəmə, hüquq sistemi ümumiyyətlə bərbat vəziyyətdədir. Ona görə də indi bu dəfə də danışanda, deməli Ali məhkəmənin vaxtı təyin olunubdu. Yox, hələ təyin olunmayıbdı. Dedi ki, mən bu məsələ ilə məşğul olacağam və yaxın günlərdə bununla bağlı sizə məlumat veriləcək. Qasım müəllim dedi. Bəli. Çox sağ olun, Əli Həbsan. Buyurun, buyurun. Sağ olun. Bütün jurnalistlərə azarlıq.